Dövlət İmtihan Mərkəzinin Direktorlar Şurasının sədri Məleykə Abbaszadəyə ağır itki üz verib. Yenyabaskom Qafqazinfo'ya istinadla xəbər verir ki, onun 44 yaşlı qızı Nigar Abbaszadə vəfat edib. Hadisə ailənin Şamaxının Çuxuryurt kəndində yerləşən evində baş verib. İlki məlumata görə dim sədrinin qızı qəflətən ürək tutmadan dünyasını dəyişib. Hazırda nəşin Bakıya aparılması ilə əlaqədar hazırlıq işləri gedir.